ki ilk dəfə bu karikatura sentyabr ayında nəşr olunmuşdu. Danimarka qəzetlərindən birində. Və onlar o vaxt heç bir reaksiya görmədilər və təbii ki bu geniş şəkildə yayılmamışdı. Üzərindən 4-5 ay keçəndən sonra bir də yenidən nəşr elədilər. Və mən onu qeyd edeyim ki biz ə, ümumiyyətlə reaksiya göstərməmək düzgün deyil reaksiya göstərilməldi. Deyək ki, bəzi müsamir ölkələr öz səfirliklərini geri çağırdılar. Bəzi ölkələrdə Danimarkadan gələn mallara embargo qoydular. Mitinqlər, keşidlər. Təbii ki, bunların hamısının təsiri oldu. Amma ümumiyyətlə söhbət ondan gedir ki, bu münasibət sivil qaydada bildirilməli idi. Mən bir məsələyə də diqqət çəkim ki, birinci dəfə bu nəşr olanda, əgər xatırlayırsınızsa, etiraz bildirəndə dövlət səviyyəsində heç bir reaksiya verilmədi nə qezettinin özü nə də dövlətin baş naziri. Ancaq müəyyən vaxt keçəndən sonra, reaksiyalar böyəndən sonra, artıq bir çox müsəlman ölkələrində ixtişaşlar yaranandan sonra onlar dövlət səviyyəsində, əgər xatırlayırsınızsa, həmin jurnalın redaktoru vəzifəsindən uzaq, uzaqlaşdırıldı. Eləcə də Fransa'da bu baş verdi və bütün bunların hamısı reaksiyanın nəticəsində baş verdi. Amma bu söhbət ondan gedir ki, biz sivil bəli, sivil qaydada, yəni məsələn, hazırda bu embargonun nəticəsində Danimarka şirkətləri milyon dollarla məzarə düşübdü və bunun özü də böyük bir təsirdir və müəyyən vaxt keçəndən sonra bu Azərbaycanda da hiss olunur. Müəyyən vaxt keçəndən sonra daha böyük bir dəyər ki, təsir e, üzvüksə, Mikrofonda cəssəs yoxdur. Bir Azərbaycanlıya mikrofonda səs vermir uşaqlar? Varmı? Eşidirsinizmi? Məndəsin. Sə... Bir Azərbaycanlıya Ceyhunbəy burdan. Dəfələrlə söyləsək ki, baş azərbaycanlılar oturublar. İndi burada və siz söhbət elədiyiniz zaman Ben dikkatle fikir verirdim. Tamam, mikrofon. Mikrofonu size. Bir Azerbaycanlıya Ceyhun Bey buradan stüdyodan defelerle söylesek ki sen Danimarka malı alma. Defelerle söylesek. Sizin sohbet elediğiniz zaman bazı tamaşaçılarımız birbirine sohbette falan değiller. Onlar e, böyle, siz bize bir bağlaca deva kuşu bakışı var. Yani başım kumun içindedir. Böyle kalmışım. E, her şey, her şey özünde. Ben, e, Bir Azərbaycanlıya dəfələrlə söyləsək ki, Danimarka mələ alma. Danimarka mələ alma. Alma peyğəmbərimizə karikatürə filanlar çəkilib bu ölkədə. Bir ziyan görsünlər, anlasınlar ki, biz müsəlmanlar etiraz edirik. Sizin fikrinizcə Azərbaycanda bu söz hədəfinə çatarmı? Bir məsələni qeyd etmək istəyirəm ki, aznacaqlı da olsa bizim hər bir şeyə özümüzə xas münasibətimiz var. Yəni siz də qeyd etdiniz ki, bu Məsələyə ə, hər birimizin ə, ümumiyyətlə bir millət olaraq, xalq olaraq özümüzə xas münasibətimiz var. Söhbət ondan gedir ki, bu gün bizdə dinə münasibət tam formalaşmayıb. İnsanlarda din haqqında dolğun dəyər ki, məlumat yoxdur. Dini maariflənmə zəif aparır. Bunun müəyyən obyektiv, subyektiv səbəbləri var. Amma söhbət ondan gedir ki, bizdə bu məsələlər tam formada öz yerini tutmayıb. Yəni bizdə insanların müəyyən hissəsi bilmir ki, hansısa deyək ki, dinlərin dəyişən var, ideyologiyaların dəyişən var. Deyək ki, müəyyən cəmiyyətlərdə fikirlər artıq ideyalar formalaşıb. Amma biz deyək ki, müstəqillik dövründən sonra elə bir vaxt böyük bir vaxt keçməs e, keçmədiyinə görə insanlarda münasibət tam formalaşmır. Yəni ola bilər ki, hədəfə çatmasın. Bu gün deyəsən, Darimar kam al almaz. Elə dükanəyə girən ki, birinci deyə, gəl bir dənə keçdi. Bəlkə də reklam elədən olsun, Darimar kamalı gedib alsın. Ola bilər. Belə isə Mən istəyib. ümumiyyətlə qeyd etdim ki, hazırda bizdə, yəni bu əsasən mallar deyək ki, müəyyən ölkələrdən gətirildiyinə görə, müəyyən ölkələrdən. Ümumiyyətlə bu gün Azərbaycanda da bu sahədə müəyyən kasatlıq hiss olunur. Yəni bəzi dükanlara girəndə deyək ki, bizim vərlçilədiyimiz müəyyən malları biz hazırda ola bilmək. Rast gəlməni soruşuruq və onu qeyd eləyirlər ki, mal gəlmir. Və bu öz artıq deyək ki, öz özünü açıq şəkildə büroza verir və mən yenə qeyd eləyirəm ki, bu münasibətlər ə, sivil formada olmalıdı ki, biz onların əlinə arqument verməyək ki, baxın, müsəlmanlar necədilər. Necə bir formada deyək, göz münasibətlərini bildirdilər. Təşəkkür edirəm sizə. Cək.